Uşaqların sevgisiz böyüməyi onların psixologiyasına olduğu kimi fiziki inkişafına da təsir edir. Bu sözleri Səhiyyə Televiziyasının xüsusi buraxılışında qonaq olan pediatr, Səhiyyə Nazirliyinin eksperti, Azərbaycan Pediatriya Cəmiyyətinin sədri Erkin Rəhimov deyib. Uşaq sevgi tələb edən bir varlıqdır və o sevgi nə qədər çox hiss edirsə, özgüvəni o qədər daha çox olur və inanın ki, özgüvəni, psixoloji, mental sağlığı yaxşı olan uşağında belə deyək də, digər problemləri daha az görsənir. Ona görə çox düzgün bir çağırış idi. Bütün elmi tədqiqatların sübutlu bir şeydir ki, uşaq sevgi içində böyüdüyü zaman öz potensialına daha yaxşı çatır, inkişafı daha yaxşı olur, sağlamlığı daha yaxşı fiziki olur. Fiziki boyu da daha yaxşı bəli, olur deyə bilirik bəli, mi? Bəli, tərsi olur deyə bilərəm daha. Yəni, aha, sevgisiz uşaqlarda böyümə inkişaf dura bilir, duraqsaya bilir, inkişafı dura bilər. Amma yəni, çox sevildiyi üçün lap tez boyu böyür deyə demək o çox doğru olmazdı, amma tərsi olur. Yəni, belə deyə də müqayisələr aparılıb, məsələn, kimsəsiz evində əgər sevgisiz böyülən internatda olan uşaqlarla analoji yaşda olan digər uşaqları, məsələn, Amerikada olsun, bir çox ölkədə müqayisə ediblər, görüblər ki, onlarda inkişaf ləngiməsi olur və bunda ana, bütün səbəbləri araşdırıblar, hər şey yaxşıdır, hormonlar yaxşı işləyir, bədəndə heç bir problem yoxdur. Bunun nəticə etibarilə onun sevgisiz olması, yəni psixoloji problemlərin yaşamasına bağlayıblar. Pediatr Erkin Rəhimov qayğısız qalan uşaqların fiziki inkişafının ləngidiyini xüsusilə vurğulayıb.